Növbəti sürjetimiz İqtisadi Zonaların İnkişafı Agentliyinin idarəçiliyində olan Qaradağ Sənaye Parkının rezidenti Bakı Gəmi Qayırma Zavodundandır. 10 ildir ki fəaliyyət göstərən zavodun bir çox uğurları olub. Nəinki Xəzər dənizi, hətta Qaradağın sözləsində istismara verilən gəmilər də var. Xəzər dənizi özləsində bənzəri olmayan müəssisədən reportajı təqdim edirik. İqtisadi Zonaların İnkişafı Agentliyinin idarəçiliyində olan Qaradağ Sənaye Parkının rezidenti Bakı Gəmi Qayırma Zavodundayıq. Sizə artıq 10 ildir ki fəaliyyət göstərən zavodun yeniliklərinə danışacağıq. Böyük bir potensiala malikdir Bakı Gəmi Qayırma Zavodu. Yəni Xəzər yanı dövlətlərin gəmi qayırma sektoruna baxsa, bizim böyük bir potensialımız var. Biz yeni bir müəssisəyik. Ona baxmayaraq 10 il ərzində 12 ədəd yeni gəmi inşa olunub bizim sahədə. Bununla müştəri məmnuniyyətində qazanmaqdayıq. Hal-hazırda istismarda olan gəmilər təkcə Xəzər göstəsində yox, həm hətta Qara dənizdə istismardadır. Müxtəlif dənadlı gəmilərin tikintisi, təmiri və ümumilikdə dəniz mühəndisliyi işlərini yerinə yetirən zavodun illik istehsal gücü 25 min ton metala konstruksiyadır. Bu da il ərzində 4 ədəd 15 min ton yük götürmə qabiliyyətinə malik tanker və 4 ədəd təchizat gəmisinin tikintisi deməkdir. Bakı Gəmi Qayırma Zavodunda qeyd etdiklərinə yanaşı müxtəlif təyinatlı gəmilərin də platformalarının yenilənməsi və təmir işləri də sürətlə davam edir. İndiyədək zavodda 170-dən artıq su üstü və tərsanə təmiri həyata keçirilib. Elə hazırda gördüyünüz Zəngilan tankerinin inşası davam edir. Bu tankerin uzunluğu 141, eni 17, yük daşıma qabiliyyəti də tam 8000 tondur. Əsasən isə neft və digər kimya məhsullarının daşınması nəzərdə tutulur. Bu ilin sonuna dək istismara veriləcək. Bu tankeri digərlərindən fərqləndirən dilə məhz budur. Zəngilan tankeri vasitəsilə kimyəvi maddələrin daşınması da mümkün olacaq. Yəqin ki, bu cür böyük layihələrin qurudan dənizə salması prosesi də sizə maraqlıdır. Gördüyünüz bu relslərin üzərində olan hidravlik arabacıqlar vasitəsilə yeni tikilən və təmir olunan gəmilərin suya salınması və çıxarılması prosesi baş verir. Təkərlər vasitəsilə gəmi və ya tanker tərsanənin üzərinə gətirilir və buradan da suya buraxılır. Arabanın, yəni bu təkərin biri 336 ton qaldırma gücünə malikdir. Xarici dövlətlərdən də yeni layihələrin sifarişi gözləməkdədir, yəni danışıqlar aparılır. Təmir layihələrində böyük bir işlər aparmışıq. Həm yerli gəmilər, yəni yerli Xəzərdə olan gəmilər təmirində iştirak eləmişik, böyük bir işlər aparmışıq. Hətta xaricdən gələn, yəni Qazaxıstan, Türkmənistan layihələrində də mükəmməl rolumuz olub. Hazırda zavodda 1200 əməkdaş çalışır ki, bunların da demək olar hamısını yerli işçilər təşkil edir. Məlumat üçün qeyd edək ki, məsələn, bu kimi tankerin hazırlamasında əsasən tikinti prosesinin pik vaxtında 300-ə yaxın işçinin əməyi keçir. Digər yeniliklərə gəldikdə isə əsasən biz detail dizayn sahəsini inkişaf elətdirmək istəyirik və bunun üzərində intensiv işləyirik və əlavə olaraq son zamanlar külək turbinləri layihəsi üzrə bir çox araşdırmalar aparmışıq. Belə deyə bilərik ki, yerli araşdırmalar və tədqiqatlar nəticəsində son qərarı gəlmişik ki, biz həm üzən külək turbinləri və həm də yerə sabitlənmiş svay turbinlərinin inşasında böyük bir potensialımız var. Bu yenilik isə zavod üçün biznes sayəsində inkişaf etmə imkanı yaradır. Təbii ki, həm yeni iş sahələri, həm də yerli iqtisadiyyatın artmasında böyük rol olacağı deməkdir. Rəhlə Rafiq qızı, Rüfət Əliyev, Murad Qurbanov, İTV Xəbər.